Ruyxan, xoş gördük. Təşəkkür edirəm təklifimi qəbul edib müsahibə verməyə razılıq verdiyiniz üçün. Ad gününüz ərəfəsində görüşürük. Öncə sizi təbrik edirəm. Bütün Liatris Holding adından və sizi tanıyanların, sevənlərin adından. Martın 8-i, yəni Qadınlar Günü, məhz bu gündə anadan olmağın nə kimi özəlliyi var? Özəlliyi odur ki, bilirsiniz ki, bu qadınların ən gözəl günüdür, bayramıdır, sevincli günüdür. Çünki sevdiyi insanlar qadınları təbrik edir. Mənim üçün, belə deyəcəm, o qədər belə özəl bir günü yoxdur. Həm bayramdır, həm doğum günümdür. Özəllik budur. Xüsusi belə yəni özəlliyi yoxdur. Bəs bayram günündə və ad gününüzdə kimdən hədiyəni daha çox gözləyirsiniz ki, məhz o insan mənə hədiyə versin? Çünki hər bir hədiyə verən insanın da özəlliyi olur da, bilirsiniz. İnsan hədiyəni sevdiyi insanlardan gözləyir. Yəni, sənə dəyər verən, sevən, necə deyirlər, bir misal vardır, umduğun insandan küsərsən. Yəni, insanın qəlbində təbii ki, özəl insanlar var və o insanlardan gözləyir. Yəqin ki, mənim də ürəyimdə özəl bir insanlar var və onlardan da gözləyirəm. Yəni, ilk hədiyəmi, təbii ki, bilirsiniz necədir, hədiyə gələndə, qadına o sual veriləndə, o nəzərdə tutulur ki, yəni həmin qadının sevdiyi şəxs övladı da ola bilər. Bəli, amma siz onu demirsiniz axı. Mən həyatımda ən birinci hədiyyəni mən artıq bir neçə ildir ki, övladlarımdan alıram. Məhəmməd rəsm çəkir, hansısa bir gül çəkir, nə bilim, nəsə belə bir hədiyyə verir. Həsən də ona kimi. Yəni, uşaqdırlar, özlərinə məxsus. Çünki mən onları onlardan gözləyirəm. Keçən il mənim üçün bir şeir hazırlamışdılar və məncə yenə mənə bir sürprizləri var bunların, nəsə hazırlayırlar. Bayram sevincini yaşamaq tamam başqa bir şeydir. 8 martdır, ildə bir dəfə olur da, bu düzdür, doğum gündə ildə bir dəfə olur. Mən onu hiss eləmirəm. Amma siz iki qat yaşayırsınız bu sevinci. Nəsə özəllikləri, ayrılıqları var mı bunlar? Yox, mən bayram sevincini yaşamıram. Ona görə dedim, mənim üçün bir özəlliyi yoxdur. Çünki hər kəs mənə ad gününlə bağlı təbrik edir. Bu həm yaxşı da, həm pisdir. Pisi nədir? Çünki bayramdır. Bayramda qadınları hər kəs təbrik edir. Mən amma bir dəfə təbrik edir. Ad günümdür. Necə deyirlər? Bir güllə ilə iki dovşan buldum. Bu belədir mənə. Siz də elədir. Heç unutmayacağınız ad gününüz olub mu? Yəni ki, bu sizin xatirinizdə ömürlük qalıb. Elə bir şey olmuyordu. Xeyr, yəni elə özəl bir günüm olub. Amma mən hər zaman ad günlərini sadə, normal bir şəkildə, yəni mənim üçün o çox bəzi insanlar sevir, çox dəbdəbəli keçirməyi, nə bilim, fotosesiyalar, çəkilişlər filan, pəsman. Yox, mən heç bir zaman sevməmişəm. Çəkiliş olub, amma çox az, hər zaman demişəm ki, yəni elə bir şeylər var, onlar çəkmək olmaz, yəni insanlar var, hədiyələri göstərirlər, nə bilim, filan, fəsman. O, mənə aid olan bir şeylər deyil. Çünki bu mənim ad günümüzə, bu mənim özəlimizə də, bu mənə məxsusdur. Və mən bir də heç sevmirəm, yəni, bahalı hədiyə alınır onu, İnstagrama qoyurlar, ya nə bilim, efir vasitəsi ilə göstərirlər. Yəni, mən ona düzgün baxmıram. Bəlkə o, mən tərəfdən baxanda düzgün deyil, bəzi insanlar üçün düzgündür. Amma yenə də deyirəm, mən heç qəbul eləmirəm. Əslində çox maraqlıdır. Yəni ki, bu cür düşünməyiniz o təvazükarlıqdan mı irəli gəlir? Yoxsa bir də nəfs deyilən bir şey var həqiqətən? Yəni, ondan da mı çəkinirsiniz ki, birdən nəsə? Yox, nəfsə də inanıram. Ayzər, çox inanıram nəfsə. Amma yenə də deyirəm, insanlara olmaz. Elə insanlar var ki, evləri yoxdur. Elə insanlar var ki, illərdir metro ilə gedirlər, avtobusla gedirlər, gəlirlər. Bilmirəm, yəni mənim üçün qəbul edilməzdir. Sən bahalı maşını aldın, çıxırsan, onu göstərirsən.
bahalı evdə yaşadın, yəni bunu reklam edirsən. Valla, mən şəkil belə çəkdirəndə bir küncü deyirəm ki, çox ev düşməsin, künc olsun, filan olsun. Yəni, olmaz. Yəni, sən hər birimiz əziyyətdən gəlmişik, hər bir insanın həyatında çox böyük çətinliklər olub. Mənə elə gəlir ki, insan olaraq, bax, o tərəfləri fikirləşmək lazımdır ki, o insan özündən asılı deyil, sən də onu görər və o qəlbən pis ola bilər o insan ki, yəni insandır da, o da istəyə bilər, amma Allaha qurban olum, yəni Allah onun ruhusunu hələ yazmayıb, bəlkə sonralar yazacaqdır. Yəni, ona görə bunu insanların gözünə soxmaq olmaz. Doğrudur. Nəfsə inandığınızı dediniz, heç nəfsə düşmüşsünüzmü, yəni belə halları yaşamışsınızmı? Bir də sizin kimi göz önündə olan bir qadın mütləq düşmüş olar. Bir də gözəl qadın, belə deyək. Valla, hərdən deyirlər, göz götürdün, nə bilim, nəfis belə oldu, filan oldu. İnanmağım da gəlir, inanmamağım da gəlir. Evdə üzəri hərliyirlər, nə bilim, bəzi dualar var, yəni özüm də oxuyuram, evdəkilər də artıq mənim işçilərim də oxuyur, hər kəsin çərəki kitabı var. İnanıram. Amma aşırı dərəcədə inanmıram. Bilmirəm, valla, mən bilirsən ki, çox çətin yollardan keçmişəm, belə deyək, əməliyyat belə olmuşam. Amma valla, mən əməliyyat olan vaxtı kəlməyim şəhadətimi demişəm və Allah heç kəsə göstərməsin o hadisədə. Anam ən çox, anam əziyyət çəkmişdi və neçə aylar özünə gələ bilmədi. Və hər kəs dedi ki, Allah səni saxladı. Yəni, bilirsiniz necədir? Yəni, Allaha qurban olun. Allah insanı istəsə o nəfsə salar, istəsə salmaz. O ki, deyirlər, Allahın gözdən xəbəri yoxdur, nəfsdən xəbəri yoxdur. Mən bir növ ona inanıram da, inanmıram da. Çünki insanı yaradan da, insanı alacağını alan da, yəni Allahdır. Ona görə belə şeylərə çox dərindən köklənmirəm. Biraz mövzumuzu o duyğusallıqdan kənarlaşdıraq. Demək, bu bəlkə də gülməlidir, bəlkə də biraz belə qadının, necə deyəmək belə, egoistiydimi deyim, nəsə belə bir şey var. Deyirlər ki, qadından yaş soruşmazlar. Belə bir deyim var da, siz də yaxşı bilirsiniz. Bu deyimə münasibətiniz necədir sizin? Bilirsiniz, Azər, hər yaşın öz gözəlliyi var. Mən heç bir zaman yaşımı gizlətməmişəm, sevə-sevə demişəm. Hətta İnstagram səhifəm təzə açılanda və mən öz haqqımda yazmışdım, 41 yaşım olduğunu qeyd eləmişdim. Hər kəs yazırdı, vav, ola bilməz, 41 yaş, biri yazmışsan özün mumiyada saxlamı. Nəsə belə bir şeylər. Yəni, Allaha qurban olum, yenə deyirəm, hər bir yaşın öz gözəlliyi var. Mən elə düşünürəm ki, mən yaşlaşdıqca daha da gözəlləşirəm. Bax, cavanlıq şəkillərimə də baxıram. Gənclik, yəni, cavanam olsun. Gənclik şəkillərimə də baxıram. Məsəl üçün, indiki şəkillərimə də baxıram. Hər yaşın, hər dövrün, ana olmamışdan əvvəl bir başqaydım. Ana olandan sonra bir başqa oldun. Onun üstə yaş gəlir, bir başqa gözəllik verir. Yəni, bu Allahın verdiyi bizə gözəllikdir. Bu neymətdir, bunu qiymətləndirmək lazımdır. O qırış da, yəni, gözəl insana, elə qadın var ki, üzündə qırış var, o qədər gözəl görünür. Elə qadın da var, çox botks filan, fəsman, aşırı dərəcədədir, o ona gözəllik vermir. Amma elə qadın var, o da yaraşır. Yəni, bilmirəm, mən yaşı o qədər önəm vermirəm. İnsanın daxili gözəl olsun, yaş o qədər önəmli deyil. İnsan, yəni, daxilən qoca olmasın, mən bir də fikirləşəm. Heç Allahınıza şükür edirsinizmi ki, ilahi, nə yaxşı mənə mavi gözlər vermişsən? Allahıma hər şeyə görə şükür edirəm, çünki Allahım hər zaman mənə mükafatlandırıb. Göstərim gözlərimizdən. Çünki mən bilirəm ki, mütləq o gözlərə daim iltifatlar gəlir. Təbii ki, şükür edirəm. Şükür edirəm ki, bu cür gözəl gözlər verir. Yəni, dediniz ki, fobiyanız yoxdur yaşlanmağa qarşı. Qətiyyən.
Bəs bu fobiyası olan qadınlara münasibətiniz necədir? O bayaq dediniz, gedirlər botokslar elətdirirlər, yəni estetik plastik əməliyyatlar elətdirirlər belə şeylər. Yəni cavan qalsınlar. Yox, o olmalıdır. Hər bir qadın bilirsiniz necədir? Buna pis baxılmamalıdır. Əgər qadın efirdədirsə, qadın göz önündədirsə, aşırı dərəcədə qırış varsa, nə bilim, hardasa bir çatışmamazlıq varsa, bunları aradan götürə bilər. Amma aşırı dərəcədə olmasın. Yəni, çox, nə bilim, o doldururlar, nə bilim, neyinirlər. Yəni, mən təbiiliyin tərəfdarıyam. Eybəcər qadın sözü demək olmaz. Hərdən deyirlər ki, bu qadın çox çirkindir, nə bilim, mənim çox acığıma gəlir. Qadın sözü ümumiyyətlə gözəldir. Hər bir qadın gözəldir. Hər bir qadın. Sadəcə olaraq, mənə elə gəlir ki, qadın özünə baxmalıdır və o qədər. Qadın özünə baxdıqca daha gözəlləşir. Məsəl üçün, saç düzümünə fikir verə bilər, geyiminə fikir verə bilər, təravətli olmaq üçün şərt deyil ki, bahalı kremlər alsın. Özü evdə hazırlaya bilər, məsəl üçün, maskalar var, filan var, fəsman var. Baxımlı qadın və baxımsız qadın var. Amma çirkin qadın yoxdur. Çünki bir məxluq ki, ana olur, yəni bir varlıq ki, ana olur, ona heç vaxt çirkin demək olmaz. Əslində, mən bu sualı sizə verəcəkdim. Siz qadınları vizual olaraq, qadınlara vizual olaraq özlərini necə baxmaq falan bu haqda danışdınız. Bəs ümumiyyətlə, yəni qadın sizin anlamınızda nədir? Çox fəlsəfi bir sual verdin. Qadın mənim anlamımda nədir? Qadın ana olursa, yəni ana sözünün arxasında o qədər gözəl məqamlar var ki, hisslər var ki. Təbii ki, ana olmayan qadınlarımız da var. Amma Allah hər kəsi o analıq hissini yaşatsın. Bilmirəm, mən bəlkə də əvvəllər belə olmamışam. Yaş-yaşın üstə gəldikcə, mən məsəl üçün 5 il bundan qabaq mən özümü məsəl üçün, hansısa bir hərəkətimi bəyənmirəm, deyirəm ki, bu qadına yaraşmayan hərəkət idi. Bu mənə yaraşmazdı, mən bunu deməzdim. Qadın çox məsuliyyətli olmalıdır. Qadın, yenə də deyəcəm, qadın olmaq çox çətindir. Qadın olmalıdır. Qadın olmalıdır. Bilsiniz, hərdən deyilər, flankət çox həyatsızdır. Mən məsəl üçün onu yaraşdırmıram ki, qadını həyatsız deyilsin. Çünki qadın həqiqətən, təbii ki, əsəb oluruq, biz də əsəb oluruq, özümüzdən çıxan vaxtlarımız olur. Amma çalışmaq lazımdır ki, o təmkini saxlayasan, o insanlara olan, o sənə olan hörməti saxlayasan. Çünki səbirli olma. Qadın ən birinci səbirli, təmkinli, müdrik. Təbii ki, qadın müdrik olmalıdır. Bilirsiniz, qadın ağıllı olanda, ağıllı olmalıdır qadın. Qadın ağıllı olanda, təmkinli olanda, səbirli olanda qadın irəli gedə bilir. Qadın sevgi qazana bilir. Qadın əldə uğurlar edə bilir. Bunlar səndə olmayanda, sən özündən tez çıxanda, bir az qadın düşünməlidir, düşüncələri daha dərin olmalıdır. Çünki, yenə də deyirəm, sən qadın sözünün mənasını daşıyırsan. Necə deyirlər, hər dünyaya uşaq gətirən ana demək olmaz. Bunu da düzgündür. Çünki mən analar görmüşəm ki, uşaqlarını dünyaya gətirirlər və o qədər, yəni o uşağın gələcəyi ilə, tərbiyəsi ilə, yəni məşğul olmurlar. İnsan öz kefində, öz damağında. Hətta belə bilirsiniz də, atan analar var. Ona görə bilirsiniz, qadın ona görə dedim ki, bax, Azər çox fəlsəfi bir suala toxundu. Həqiqətən də çox dərin bir mövzudur. Yəni, qadın deyəndə, bilmirəm, mən necə deyirlər, cənnət anaların ayağının altında, ana da qadındır. Yəni, qadın sözünün mənası çox genişdir. Yəni, bunun üçün çox zaman. Ən əsası odur ki, qadın biraz tərbiyəsini gözləməlidir, bəli, sözünü bilməlidir, danışığını bilməlidir. Yəni, bunlar çox çılğın olmamalıdır. Amma çılğınlıq da bəzən qadına gözəllik verir. Bəzən, hər zaman yox. Bəzən, hərdən lazım. Hər şeyin belə deyək, yəni qaydası bayaq dediyimiz kimi.
Həyat lozunqunuz nədir sizin? Yəni, nəyi rəhbər tutaraq yaşayırsınız? Mən ümumiyyətlə, övladlarım dünyaya gələndən sonra mən bütün həyatımı övladlarım üçün yaşayıram. Ümumiyyətlə, bütün həyatımı onlar üçün proqramlaşdırmışam və bundan da çox xoşbəxtəm. Hər şey övladlarım üçün, hər şey. Atdığım addım belə ilk olaraq onlar üçündür. Düşünürəm və o addımı atıram. Heç övladlarınızı danlayırsınız? Təbii ki, danlamaq o demək deyil, qışqırmaq lazımdır, neynəsə. Mən ümumiyyətlə övladlarımla dostam, otururuq, söhbət edirik. Belə şeylər var ki, mən incəyəndə onların xətirinə dəyir və danlamaq da var. Yəni ki, bunu düzələmədim, belə olmalıydı, el olmalıydı, başa salır, anlayırlar. Maşallah, indiki uşaqlar çox anlamlı uşaqlardır və çox şükürlər olsun ki, onlar da məni anlayırlar. Yəni, onlar haqda çox danışmaq istəmir. Belə bir sual vermək istəyirəm. Bilmirəm, bu haqda danışmışsınız, yoxsa yox. İş mi, eşq mi? Elə işq, eşqdir də, canım. Başqa eşq mi? Məncə, iş. Niyə iş? İş, mən eşqi işdə görürəm. Bilmirəm, mənim üçün iş. Davacıqdır. Gənc zamanlarımda ola bilərdi eşq, amma indi iş. İnsan ümumiyyətlə müdrikləşdikcə mənə elə gəlir ki, işinə, gücünə daha bağlanır. Bilmirəm. Eşq, bilirsiniz, onda artıq hörmət formasına gəlir. Yəni, eşq çılğınlıq deməkdir də. İndi artıq biz o yaşı keçmişik, çılğınlıq yoxdur. İnsanlar düşünmür ki, sizin yaşınız keçibdir, o baxımdan sizi irad tutarlar. Yaxşı, belə bir sual verin. Bir halda ki, eşqdən danışdıq, yəni siz həyatınızda daha çox bugün işi ön plana çəkmişsinizsə, amma bunun kənarında bir də sevgi deyilən bir şey var, deyil mi? Ümumiyyətlə, bir sevgi məfhumu var. Fərqi yoxdur nəyə olan sevgi, ümumi sevgidən danışaq. Sevgi Ruhi Əliyeva üçün nədir? Necə ifadə edilir? Sevgi mənim üçün ilk olaraq Allaha olan sevgimdir. Təbii ki, sonra vətənimə, dövlətimə olan sevgimdir. Yəni, bunu nə üçünsə demirəm. Çünki mən həqiqətən vətənimi, dövlətimi sevən bir insanım. Hətta görsünüz, mən doğulduğum yerlə belə fəxr eləyirəm. İnsanlar var ki, yəni, rayondan çıxırlar, kənddən çıxırlar, artıq neçə illər şəhərdədir və oranı yad eləmə. Ora necə mən YouTube səhifəmdə də demişəm ki, doğulduğum yer mənim üçün cənnət sayılır. Və sonra təbii ki, yaxınlarıma, əzizlərimə, övladlarıma, sevgi bilirsiniz, Allahın verdiyi müqəddəs bir varlıqdır. Ən gözəl bir lütfdür. Bilirsiniz, onu dəyərləndirmək lazım. Sevgini hərdən qarışdırırlar hisslə. Qadın-kişi münasibəti. Sevgi deyəndə nə anlayırsan? Qadın-kişi münasibəti. Bəli, çox insan elə anlayır, təəssüf olsun. Amma sevgi elə deyil. Sevgi anaya sevgi var, övlada sevgi var. Yenə də deyirəm, vətənə sevgi var, dosta sevgi var. İşi sevgi var. Bir misal var, deyir, sevgi ilə, sevgiyə qoşan insan heç bir zaman yorulmaz. Yəni, sevgi ilə işi görürsənsə, sən heç bir zaman yorulmaz. Mən elə gəl, hər bir işi sevgi ilə görsə, insan xoşbəxt olar. Sevgi insana xoşbəxtçilik verir. Sevgi insanın ruhunu təmizləyir. Və sevgi budur. Sevgi hər şeydir, sevgi hörmət mənasıdır, sevgi, yenə də deyəcəm, o gözəl hissdir, duyğudur, sevgidə hər bir şey var. Yəni, sevgini tək qadın-kişi münasibəti olaraq hallandıranda mən incidir. Qadın-kişi münasibəti insanın içində olan incə bir duyğudur, hissdir, o çılğınlıqdır. Gəlir, ola bilər bir il yaşasın, sənən ola bilər ki il yaşasın, laf. Çox olsun, 3 il yaşasın. Yəni, o hissi sevgi deyil. Sevgi deyil, o hissdir. O hissdən sonra sevgiyə çevrilir. Artıq sevgi hörmətdir və insanlar ömrün axırına qədər bir-birinə hörmətlə, o sevgi ilə, saygı ilə, görsünüz, deyirsiniz, sevgi ilə, saygı ilə o cür yaşayır. Yəni, sevgidə çox şey var. Necə dediniz, sədaqət var.
bir hikmət var, başa düşürsünüz sevgi sözünü. Yəni onu, yenə də deyirəm, acizləşdirmək olmaz, qadın-kişi münasibətinə çevirmək olmaz. Çox maraqlıdır, elə bir anınız olubmu ki, sevgiyə küsəsiz? Təbii ki, olub. Niyə, nədən, nə kimi belə hal baş verir ki, siz o həddə çatmışsınız? Olub, sevgiyə küsən vaxtım olub, amma artıq keçmək. Yox, açıqlamaq istəmək. Təbii ki, qadının qəlbinə dəyən bir məqam olur, bir vaxt olur, o da olur, o da mən də qadınım axı, təbii ki, olur. Robot deyilim ki. Sevgidən danışdıq, sevginin qollarına da toxunduz. Bildiyimə görə sizin üçün insanda ən çox dəyər verdiyiniz sədaqətdir. Kimliyinə asılı olmayaraq, o insanda mütləq sizi birinci cəlb edəcək bir şey sədaqətdir. Bəli. Nəyə görə məhz sədaqət? Bilirsiniz. Bir sual vermək istəyirəm, bir şeyə toxumaq istəyirəm. Yəni, o qədər mi sədaqətsizliklə üzləşmişsiniz ki, belə deyək də, onun elə bir ki, acı olmaz. Bilirsiniz, necədir? Təbii ki, haqsızlıqlarla çox qarşılaşmışam. Çox qarşılaşmışam, hələ də qarşılaşıram, yəni üzləşirəm. Artıq hərdən deyirəm ki, ilahi görən insanlara ola bilərim ki, nə zamansa mənim tam olaraq sədaqətim, etibarım etsin. Hətta o dərəcəyə gəlirəm. Amma sonra düşünürəm ki, yox, mənim ətrafımda sədaqətli dostlarım var, sədaqətli insanlarım var. Neçə illərdir sədaqətlə, etibarla çalışan mənim yanımda işçilərim var. Məsəl üçün, mən Aytəkin adını çəkəcəm və mənim yanımda neçə illər işləyən çox sevdiyim bir xanım Tamara. Çox mənim əziyyətimi çəkib, mən onu sevə-sevə deyirəm, qürurla deyirəm. Çox etibarı bir insanlardır. Tamara ümumiyyətlə əvəz olunmaz bir insandır. O insan mənə öz balası kimi, biz ana-bala kimi olmuşuq. Yəni, mən o insana bir işçi kimi baxmamışam. Ona görə deyirəm ki, insanın həyatında belə insanlar da var. Yəni, etibarlı insanlar var. Mən, məsəl üçün, anam övladlarıma etibar, harasa gedərəm, anama deyərəm ki, övladlarımın yanında olsun, çünki nəzarət eləsin, çünki mənim anamdır, doğmamdır. Bir də qaça-qaça Tamaraya zəng eləyərəm ki, Tamara, özün çatdır, mən gedirəm, Məhəmməd Həsən evdədir və mamam evdədir. Çünki rahatam, kim olursa olsun yanında, bu iki insan mənim üçün əvəz olunmazdır. Anamız və evdə ki, Tamaram. Ayda ki, Tamara adını çəkdiniz və başqa kimlər var belə etibarlı dostlarınız? Çox da etibarlı dostlarım, mətbuatda etibarlı dostlarım var, şov biznesdə mənim etibarlı dostum yoxdur, bir tolikdir. Yəni, başqa heç bir insanlardan o qədər dərindən yaxın dostluq eləmirəm, bilirsiniz ki. Mətbuatda çox etibarlı dostlarım var. Məsəl üçün, Elbursun adını sevə-sevə çəkə bilərəm. Neçə illərdir dostluq, qardaş-bacı münasibətimiz var. Və ən ağır günlərimdə belə o insan mənim yanımda olub, dəstək olub. Belə deyəcəm də, insana gözəl bir əhval-ruhiyyə vermək, ona dünyalar vermək qədərdir. Yəni, var, insanlar çoxdur, mənim ətrafımda etibarlı dostlarım çoxdur, yenə də deyirəm. Amma hərdən elə bir haqsızlığa uğruyursan ki, bilirsən, o haqlı olan insanlar da az qalır sənin gözündə haqsız çıxsın. Çünki hərdən elə olur, şübhəyə salır, yəni, bilmirəm. Bəs belə sual verim, bir halda ki, söhbət dostluqdan düşdü. Dost kimi görünən dostlarınız varmı? Bax, mən bir söz deyəcəm. Ümumiyyətlə, məndə toxunulmaz olan iki varlıq var. Bir ailəm, bir dostlarım. Yəni, mən heç bir zaman, məsəl üçün, mənim üçün dəyərli olan dostlarım, ailəm, heç mənim ailəm həyatımda, onların adına toz qondurmaq heç vaxt icazə vermərəm. Təbii ki, mənim həyatımda dost kimi görünən dostlar da var. Əsil belə mərd dostlar da var. Və mən o insanlardan hər zaman demişəm,
fəxr edirəm ki, mənim həqiqətən də mənim yanımda kimliyindən asılı olmayaraq, fərqi yoxdur, bəlkə də adi bir insandır, amma əsl dostum, güvəndiyim bir insandır və o insanlardan qürur duyuram. Bugün sizi daha çox xeyriyyəçi qadın kimi tanıyırlar. Yəni, xeyriyyəçilik adı gələndə o insanlar ki var, xeyriyyəçilik sözü gələndə o insanlar ki var, onların içində sizin də adınız çəkilir. Bu missiyanı üzərinizə götürməkdə məqsədiniz nə olubdur? Nə də çox ağır bir şeydir. Bilirsən, Azər, hər bir insanın içərisində bir mərhəmət hissi var. O his mütləq hər bir insanın içərisində var. Amma elə insan var ki, o hissi öz içərisində boğur və elə, yenə deyəcəm, elə insan da var ki, Allahım o hissi o insanda bağlayıb. Amma elə insanlar var ki, o hissi aşırı dərəcədə verir Allahım onlara. Mən inanıram ki, mən o insanlardanım və mən ona görə də Allahıma şükür eləyirəm. Mən çox duyğusalam. Çox duyğusalam, bilmirəm, bilirik ki, filmdə də çəkilib, aktyor da orada oynayan aktrisədir. Amma mən ondan təsirlənirəm və mən yaşayıram. Mənim üçün təbii ki, çox ağırdır, çox çətindir. Bax, yenə də deyəcəm, o Allahın verdiyi bizə ülvü çox saf bir hissdir. Bilirsiniz ki, Azərbaycanda bizim çox dəyərli xanımlarımız var. Yəni, o his o insanlara aşırı dərəcədə verilib və təbii ki, insanlar əməliyyatlar elətdirirlər, köməklər elətdirirlər, çox insanlara yardım edirlər və o insanlardan mənə elə gəlir ki, ümumiyyətlə, örnək götürmək lazımdır. İnsan əgər bu səndə yoxdursa da, yaxşı bir insandan örnək götürmək lazımdır və o yaxşılığı eləmək lazımdır. Mən məsəl üçün çox rahat oluram. Görürəm ki, insan nəyəsə ehtiyacı var. Mən onu eləyə bilməyəndə mən ruhən narahat oluram. Həqiqətən ehtiyacı varsa, çünki məni çox aldadırlar, çox yalan danışırlar, ay əməliyyat, ay pul, ay filan. Ümumiyyətlə, mən heç kimə pul vermirəm. Ya əməliyyat üçün, ya nə bilim nə üçün. Bilirsiniz ki, bizdə ITEC-im var, bəzi işlər var, onlardan yenə də məşğuldur. Araşdırırıq, öyrənirik, əgər lazıma olan insan, təbii ki, gücümüz çatdığı qədər kömək eləyirik. Yenə deyirəm, bu bir hissdir, bu Allahın verdiyi sənə bir mərhəmət hissidir. Yəni, mən ruhən rahat oluram. Yəni, bunu mən nəyə görəsə eləmirəm, reklam üçün eləmirəm, kiməsə göstərmirəm, əstəfirlə. Məsəl üçün, bizdə bilirsən ki, mənim Instagram səhifəmdə də şahidi dolmuşuz. Tələbə də oxutmuşuq, nə bilim, köməkliydi, amma bunu heç bir zaman, heç bir yerdə reklam eləməmiş. Hətta deyən olub ki, səhifədə paylaşaq, nə bilim, verək saytlara. Demişəm, qətiyyən. Çünki sən bunu birinci Allah xatirinə eləyirsən, amma ikinci öz ruhun, daxilin istədiyinə görə, yəni rahat olacaqsansa bunu eləyirsən. Ətrafınızda elə insanlar olar ki, illərdir tanımış ola bilərsiniz, dostunuz hətta belə ola bilər ki, ona da o xeyriyyəçiliyi göstərirsiniz. Adi məsəl üçün dostumuza nəyəsə lütf edib hədiyə etmək, o özü də bir xeyriyyəçilikdir, deyilmi? Yəni, belə insanlar olub, nəyi demək istəyirəm? Yəni, ümumi götürdükdə çoxmu sizin bu mərhəmətinizdən istifadə edir su içəm? Çoxmu. Nədən irəli? Hətta, bilirsən, hərdən elə bir şey olur ki, istəyirsən ki, nəsə sərt bir addım atasan, o dəqiqə yazırlar, axı, sən mərhəmətlisən, deyirlər, axı, səndə belə bir his var, axı, nə bilim, belə, axı, nə bilim. Artıq mənim o zəif nöqtəmi bilirlər. Bilmirəm, yəni belə insanlar var. Bu mərhəmətinizdən ki, istifadə edən adamlar var. Yenə deyim, dəxil yoxdur, tanıdığınız, tanımadığınız olsun. Bunu hiss edən, duyanda nə kimi ölçülər götürürsünüz? Çox sərt ölçü götürürəm, bağışlamıram.
İnsan var həyatımdan sürürəm, çünki mən xəyanəti bağışlamıram. Xəyanət bilirsiniz necədir? Yenə də deyirəm, kişi-qadın münasibətinə gətirir. Xəyanət deyən kimi deyirlər, filan kəs, filan kəs. Xəyanət bambaşqa şeydir. Xəyanət, bəli, xəyanət. Ən elə ağırı dostu, dostu xəyanətidir, bilirsiniz. Çünki ananın, belə övladın valideynə, valideyn övlada, nə bilim, qardaşın bacı belə, bu cür xəyanətlər çox sərt olmur, bağışlanılır. Çünki burada qan söhbəti var, doğmalıq söhbəti var. Amma sən yad bir insanı doğmalaşdırırsansa, ona inanırsansa, sirrini açırsansa, ümumiyyətlə, belə deyəcəm, qucağı açırsansa, o insan sənə fərqi yoxdur, maddi, mənəvi, əgər xəyanət eləyirsə o insanı həmən həyatından silməlisən. Çünki o insan bir də sənə xəyanət eləyir. O artıq hisslətdir, mənə gəlir ki. Daha çox sizə ağır olan maddi xəyanətdirmi, yoxsa mənəvi xəyanət? Hər ikisi də. Hər ikisi bir-birindən bağlıdır, maddi də. Əgər mən ona etibar eləmişəmsə də, o məndən istifadə eləyirsə, bu həm maddidir, həm mənəvidir. Mənəvi də, yəni ki, hər ikisi də, belə deyəcəm, sağalmaz bir yaradır. Həqiqətən də, yəni insanların yəni mənəvi xəyanəti qoyaq bir tərəfə, maddi xəyanətin özü belə çox ağır bir şeydir. Çünki nəyə görə? Siz qazanırsınız pulunuzu halal şəkildə, kimlərsə onu... O həm mənəvi ziyan mənə vurur, yəni mənim etibarımı ona itir. Həm də bu cür mənə ziyan vurur. O bilirsiniz, daha ağırdır. Bir növ zəhmətinizə elə bil ki, haramçılıq qadır bir şeydir. Doğrudan da belədir. Bugün bir iş xanımısınız. Tanınmış Azərbaycanda yetərincə iş xanımısınız. Bu əhatənizi, bu strukturunuzu necə qurmuşsunuz ki, bu dərəcədə uğurludur? Çünki hər qadın da uğur qazana bilmir işində. Amma siz uğurlu bir qadınsınız. Uğuru da bilirsiniz, Azər, yenə deyəcəm, uğuru da Allah verir. Yəni, Allah istəyib ki, yəni, bu şansı mənə verir, bu gücü mənə verir. Bilmirəm, mən həm də bəlkə, görsünüz, mən bu işimi sevirəm. Siz də görürsünüz ki, gəlirəm, maraqlanıram, deyirəm, həyəcan keçirirəm. Məsəl üçün, məndə bilirsiniz ki, ziniyyət əşyaları var. O daha çətindir. Təsəvvür edəyim, mən sərgilərə gedirəm, özəl sifarişlər verirəm. Hətta bildiyim qədər ilə qızılları belə özünüz əlinizdən seçirsiniz. Hə, olur ki, sərgiyə gedirəm, o mantirovka sərgisi deyirlər. Oradan təsəvvür elə özümü seçirəm, baxıram. Yəni, çox sevirəm, işimi çox sevirəm, o işimi də, bu işimi də. Bilirsiniz necədir, zəhmətdən görülən iş çox gözəldir. Mütləq bəhrəsini verir və ondan da zövq alıram. Çünki insanlar işləyir, hər kəs evinə bir çörək pulu aparır. Bundan gözəl həyatda, bu da bir xeyriyyəçilik. Yəni, bundan gözəl həyatda nə var ki? Valla, bir zamanlar var idi ki, çox yorulurdum, uşaqlar çox balacaydı. Çox düşünürdüm ki, yəni bunu ilk olaraq sizə açıqlayacaq, çox düşünürdüm ki, sinyət mağazasını, hansı ki, Emirald, bağlayım. Qarşıma kəsən orada işləyən insanlar idi ki, yəni ki, bu insanlar evlərinə çürək aparırlar, eləsi var, problemi var, yəni. Dedim, bir az da əziyyət çəkərəm, bir az da zəhmət çəkərəm, amma çox şükürlər olsun Allahım ki, mən əziyyət çəkdikcə mənim əziyyətimi mükafatlandırdım. Bugün eyni zamanda Liatris Holding-ində rəhbərisiz. Burada da tərkibində müəyyən işlər görülür, travel var. Hətta mətbuat var, tip sahəsi də var, belə bir şeylər var. Yəni ki, maraq dairəniz belə... Production var. Bəli, hətta production da var. Konsertlər edirsiniz. Oğurlu konsertiniz artıq oldu. Sılanın konserti və məsələ bugün sizin doğum gününüzdə də Sibelcan konserti olacaqdır. İnşallah. Təbii ki. Yəni, bütün bunları idarə eləmək, sizin üçün asandırmı, yoxsa çətin olur? İndi mən sual verim, Azər asandır, yoxsa çətin olur özün? Həqiqətən, amma siz, yəni nə demək istəyirəm, həm bu işləri görürsünüz və üstəyində enerji tükənmir də sizdə? Evə gedəndə tükənir də, artıq evə gedəndə qalaram belə. O gün oğlum deyir ki, mama, bəsdir də, sən deyir, işin vacibdir o qədər. Yəni, artıq uşaq da bunu görür ki, evə gedəndə çox yoruluram. Təbii ki,
bu son zamanlar işlərimiz çoxdur, bilirsən, səfərlərim çox oldu, işlər çox oldu. Yəni, hamısı işlə bağlı. İnşallah ki, hər bir işimiz qaydasına düşər ki, biz də rahat belə dinlənə-dinlənə işləyərik. Amma çox çətindir. Təbii ki, idarəçilik ümumiyyətlə çox çətindir. İnsanlarla ünsiyyət, onların psixologiyasını bilməlisən, onlara necə yanaşma tərzini bilməlisən. Bilmirəm, çox şükürlər olsun ki, bu məndə alınır. Mənə elə gəlir ki, işdə əgər müdiriyyət, yəni rəhbər düzgündürsə, sədaqətlidirsə, yəni o işçinin haqqını itirmirsə, onları dəyərləndirirsə, iş get-gedə uğurlu olur. Sənin zəhmətini, əziyyətini mən qiymətləndirməsəm, mənə elə gəlir ki, işləməzsiniz ki, ürəkdən. Həm də o işçi gec-tez qaçar. Qaçar ki, mən əziyyətimi, zəhmətimi qiymətləndirmiş, amma mən hər bir işçinin əziyyətini, zəhmətini qiymətləndirəm. Həm də işçinin o işi sevə-sevə yanaşmasına həqiqətən diqqət yetirirəm. Bunu heç kim görməyə bilər, ha. Bunu mənim illərdir yanımda olan insanlar bilə bilər. Mən ona çox diqqət yetirirəm ki, bu insan sevə-sevə mi o işi görür, yoxsa iş namirəmi gəlir? Məsəl üçün, saat 9-da gəlim, saat 5-də gedim. Yəni, bu çox önəmlidir. İşini sevən insan, yəni, o vaxtı güdməz. Mən bunu evdə də, yəni, bu... Bir də sizdə belə xüsusiyyət var. Bir rəhbər olaraq sanki ana kimi davranırsa, qəddar analar ora. Bunu özümdə istəyirəmişim. Belə cəzalandırmağınız var. Bu da yəqin yaxşı bir şey. Bilirsiniz necədir? Əlbəttə ki, bax, övladını da cəzalandırsan. Çünki görürsən ki, çox şıltaqlıq eləyir artıq. Sözünə baxmır və onu təbii ki, cəzalandırsan. Amma belə deyəcəm, necə ki, övladın, hərdən deyirlər ki, övladı seçmək olmaz. Eyni sevirik, eyni sevirsiniz, amma sevgilər fərqlidir. İşdə də elədir. Hər bir insana dəyər verirsən, hər bir insanın... Özəl bir sevgisi var, bir yanaşma tərzi var. Amma mənə elə gəlir ki, o insanlar onlardan belə sui-istifadə eləməsələr, dəyər verə-verə o işini görsələr, o daha yaxşı olar. Həm daha hörmətə minərsən, sevginin üstünə sevgi gətirərsən. Nəinki görsən ki, get-gedə arxayınçilik yaranır, səndən istifadə edirlər. Onda təbii ki, insanı incidir. Məcbursan ki, nəsə bir ölçü. Mütləq. Doğum gününüzdə özünüzə ən böyük arzunuz nədir? Yəni, çünki bilirsiniz ki, ən böyük arzular ilə doğum günündə gəlir. Bilirsiniz, doğum günümdə ümumiyyətlə, mənim özümə arzuladığım arzular ən birinci mənə Allah möhkəm can sağlığı versin. Hər zaman öz ruzumu yetirsin. Sevdiklərim yanımda olsun. Dəyər verdiyim insanlar sağlam olsun. Yəni, belə, başqa bir, elə bir şeyim yoxdur ki, ay, var dövlət, ay, nə bilim, nəsə, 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 heç bir şey. Yəni, mənim üçün ən önəmli olan can sağlığı. Allah insana möhkəm can sağlığı versin, Azər. Bir də öz ruzusunu yetirsin. Artıq lazım deyil. Çox təşəkkür edirəm. Mən təşəkkür edirəm. Ümumiyyətlə, insan səmimi olmalıdır, Azər, səmimi olmalıdır. Səmimi olmalısan ki, insanlar da sən o səmimiyyətlə inansınlar, sənə o cür yanaşsınlar. Mən hər zaman deyirəm ki, səmimiyyət həyatda ən gözəl hissdir, duyğudur. Yəni, bu cür olanda insan rahat olur. Mən hər kəslə səmimiyyəm. Nə ətrafından nədir? Niyə də ətrafından ladırsan? O qədər. Təşəkkür. Mən təşəkkür edirəm. Sağ olun, mən də bütün Azərbaycan xalqını, qadınlarını təbrik edirəm. Mən də deyirəm, bizim qadınlarımız dünyada ən gözəl qadınlardır, ən fədakar qadınlardır, ən dəyərli qadınlardır. Əsas odur ki, qadın olaraq özümüzə dəyər verək ki, bax, kişilərimiz də bizə dəyər versin. Öpürəm sizləri.